Bu gün dəfə edirəm ki, mən azərbaycanlıyam. Dövlət müstəqilliyinin bərpa edilməsindən sonra xarici siyasət xəttinin müəyyən edilərək həyata keçirilməsi Azərbaycanın qarşısında duran ən vacib məsələlərdən biri idi. Qərbə iqtisadi, siyasi, mədəni inteqrasiya əsas prioritetlərdən biri kimi qəbul edildi. Avropanın aparıcı ölkələri ilə sıx münasibətlər quruldu. Ulu öndərin xarici siyasətinin əsasının sülh, dövlətlərarası əlaqələrə mane olan hər cür məhdudiyyətlərin aradan qaldırılması, qarşılıqlı surətdə faydalı iqtisadi, elmi və mədəni əməkdaşlığın yaradılması prinsipləri təşkil edirdi. Uğurlu xarici siyasət taktikası qısa vaxt ərzində öz bəhrəsini verdi. Azərbaycan qərbin etibarlı tərəfdaşına çevrildi. Rəsmi Bakının yürütdüyü çoxşahəli xarici siyasət kursu bütün dünyada qəbul edildi. Milli lider Heydər Əliyevin xarici siyasət məsələlərinə müstəsna əhəmiyyət verməsi, beynəlxalq miqyasda uğurlu və cəsarətli addımlar atması, milli məqsədlər naminə ən nüfuzlu tribunalardan Azərbaycanın haqlı mövqeyini bəyan etməsi dövlətçiliyin bu günü və gələcəyə baxımından son dərəcə əhəmiyyətli oldu. Milli liderin fəal diplomatiyası nəticəsində dünyanın demokratik dövlətlərinin və aparıcı təşkilatlarının ölkəmizə münasibəti əsaslı surətdə dəyişdi. Müstəqil dövlətçiliyimizin dayaqları möhkəmləndi. Müasir Azərbaycan məhz bu dayaqlar üzərində inamla dünyaya inteqrasiya olunur. Azərbaycanın balanslaşdırılmış xarici siyasət kursu bütün dünyada qəbul edilir. Bugün Azərbaycan Respublikasının həyatında tarixi hadisə baş verir. Azərbaycan Respublikasının dövlət neft şirkəti ilə xarici ölkələrin neft şirkətləri arasında 3 il müddətində davam edən danışıqlar Azərbaycan Respublikasının Xəzər dənizi sektorunda Azəri, Çıraq və Günəşli neft yataqlarının bir hissəsinin müştərək işlənməsi haqqında aparılan danışıqlar sona çatıbdır və müştərək işlər aparılması üçün kontrakt layihəsi hazırlanıb təqdim olunubdur. Azərbaycan Respublikası müstəqil dövlətdir və Azərbaycan xalqı öz təbii sərvətlərinin sahibidir. Təbii sərvətlərin nə cürə, hansı yolda istifadə etməsini özü müstəqil təyin edir. Ona görə də mən bugün imzalanacaq kontraktı Azərbaycan Respublikasının bu günü və gələcəyi üçün iqtisadi cəhətdən mənfəətli hesab edirəm və bu kontraktın imzalanmasına qərar vermişəm.